Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Azadlıq qəzetinin canlı yayımında yenə mən, Natiq Ərlovam. Bugün mənim canlı yayımda qonağım Professor Milli Şuranın sədri Cəmil Həsənlidir. Cəmil Hanım, xoş gördük sizi. Öz adımdan və izləyicilər adından salamlayıram. Xoş gördük. Mən də sizi və izləyiciləri salamlayıram. Dəyərli izləyicilər, məlumat verim ki, Cəmil müəllimdən yaxın bir saatda ölkəmizdə baş verən son hadisələri, siyasi vəziyyəti dəyərləndirməyə çalışacaq. Sizin də imkanınız var ki, yayımın gedişində öz şərtlərinizlə, suallarınızla bu müzakirəyə qoşulasınız. Efirdə bizim WhatsApp nömrəmizdə görürsünüz, amma hələ o aktivdir. Təxminən mən yarım saatdan sonra orada da imkan yaradacağım ki, sualları olan insanlar ora öz suallarını göndərsinlər, zəng edə bilərsiniz. Bir məlumat da verim ki, bizim Azadlıq qəzetinin həmşə izlədiyiniz ənənəvi YouTube səhifəsində canlı yayın müvəqqəti dayanıb, amma alternativ bir bizim kanalımız var. İndi mən onu həm şərh yerinə atacağım, həm də status şəklində qoyacağım. Oradan sizin imkanınız var ki, Facebook istifadəçisi olmayanlar oradan da izləsin. İndi isə biz Cəmil müəllimlə müzakirələrə keçirik. Cəmil müəllim, ayın 19-u mitinginin dəyərləndirilməsi ilə başlamaq istəyirəm müzakirəmizə. Mən bilirəm ki, siz başqa yayınlarda bu haqda danışmışsınız, amma istərdim ki, bizim izləyicilərimizə də sizin qiymətləndirmənizi çatdıraq. Biz burada həm siyasi liderlərlə, həm Milli Şura rəhbərliyinlə müzakirələr etmişik. Eləcə də mən deyərdim, minlərlə insan bizim efirə zəng edib, şərhlər yazıb və onları mən ümumiləşdirərək belə qənaətə gəlmişəm ki, insanlar 19-u yanvar mitinginin uğurları deyəndə aşağıdakı 3 bəndi sadal edirlər. 1. Mehman Hüseynova qarşı qondarılan o cinayət işinə tutan verilməsi. 2. Dünən hamımız şahid olduq, nəhayət İlham Əliyevin mərhəmət göstərib şəhid ailələrinə qəbul etməsi olaraq kompensasiya verilməsini bir daha bəyan edəcək. 3. Ən mühümü, bunu hamı daha uca səsləndir, nəhayət uzun illərdən sonra bizim siyasi meydana, siyasi proseslərə biyan olan kütlələri çox böyük coşqu ilə siyasi proseslərə qatılıb vətəndaş mövqeyi ifadə etməsi. Soruşmaq istərdim ki, siz bu sadalanlarla razısınızmı və 19-cu mitinginin uğur sayıla biləcəyimiz başqa hansı məqamlarını deyə bilərsiniz? Əlbəttə, ayın 19-unda baş verən miting fenomenal bir miting idi və biz son 5 ildə Milli Şuranın keçirdiyi mitinglərə diqqət yetirsək, bu təxminən say etibarilə sərf eləmirəmsə Milli Şuranın 20-ci mitingi idi. Yarandığı devirdən bəri Milli Şuranın 20-ci mitingi idi. Və həmişə Azərbaycan xalqının siyasi aktivliyi haqqında danışanda bir pesimizm ifadə olunurdu. Xalq öz taleyi ilə barışıb, xalq meydana çıxmaq istəmir, xalq qorxub və s. ifadələr işlədilirdi. Yəqin ki, İlham Əliyev də məsələ bu faktorlara görə demək olar ki, nə bilim, hökumət müşavirələrində ya hansısa bir toplantılarda çox belə təşəxxüslə bəyan edirdi ki, biz onlara icazə veririk, sərbəst toplaşma azadlığını təmin edirik. Amma onların mitinglərinə gələnlər yoxdur. 1000 nəfərdən çox adam gəlmir onların mitinglərinə. Bu yanaşmanın kökündən səhv olduğunu 19 yanvar mitingi göstərdi. İkinci bir tərəfdən 19 yanvar mitingi millətimizin diri olduğunu göstərdi. 19 yanvar mitingi millətin içərisində böyük potensialın olduğunu, etirazçı potensialın olduğunu göstərdi. 19 yanvar mitingi millətin əzminin və iradəsinin ortada olduğunu göstərdi. Çünki bu rejim öz aləmində təhlillər apararkən belə qənaətə gəlir ki, öz xalqı üzərində qələbə çalıb, milləti diz çökdürüb, vətəndaş cəmiyyətini şumlayıb, repressiya maşınını işə salaraq xalqı qorxu altına ala bilibdir. 19 yanvar bu qorxunun götürüldüyü günü idi. Yaxud obrazlı formada ifadə etsək,
19 yanvar millətin qorxuluğunun götürülən günü idi. Və o dediyiniz, sadaladığınız Mehman Hüseynovla bağlı hakimiyyətin geri çəkilməsi, bu doğrudur. Amma mitingin tələbi yalnız Mehman Hüseynov deyildi. Mitingin tələbi Mehman Hüseynova qarşı başlanmış ikinci saxta cinayət işinin geri götürülməsi deyildi. Onunla yanaşı Mehman Hüseynovun azad edilməsi idi. O, ona qarşı yönəldilmiş birinci cinayət işinə, birinci saxta cinayət işinə xitam verilməli idi. Mehmanla yanaşı digər siyasi məhbuslara azadlıq verilməsindən ibarət idi. İstisnasız olaraq, Natiq bəy, aşağı yuxarı, mən o siyasi məhbusların hamısının məhkəmə prosesində iştirak eləmişəm. Əminliklə, tam əminliklə deyirəm ki, bunların, bu insanların hamısı saxta ittihamlarla tutulub və 19 yanvar mitinginin tələblərindən ən birincisi qüvvədə qalır, o da siyasi məhbuslara azadlıq verilməsindən ibarətdir. Çünki İlham Əliyevin hakimiyyəti devrində ölkə siyasi məhbus düşərgəsinə çevrilir. Deməli, insanları siyasi iddialarla, siyasi mülahizələrlə, saxta ittihamlarla tutmaq bəs eləmir. Üstəgəl, saxta ittihamlarla tutulmuş insanların azadlığa yolunun həbs yerlərində azadlığa yolu bağlanılır. Onlara yeni bir saxta ittihamlar irəli sürür və sanki rejim bununla sübut etmək istəyir ki, biz sizin axırınıza bax bu zindanlarda çıxarıq. Millət səsin qaldırdı, bildirdi ki, sən bunu edə bilməzsən, siz bunu edə bilməzsiniz. Bunlar bizim övladlarımızdır, bunlar bizim qardaşlarımızdır, bunlar bizim bacılarımızdır, bunlar bizim həmvətənlərimizdir. Ona görə də siyasi məhbuslarla bağlı tələb qüvvəsində qalır. İkinci, siz dediniz, şəhid ailələrinə münasibətlə bağlı. Əlbəttə, gəlin hələlik şəhid ailələrinin öz xidmətlərin daha da önə çəkək. Yüzə yaxın şəhid ailəsi özündə cəsarət tapdı, öz haqqın və hüququnun müdafiəsinə qalxdı. 3 aya yaxın onlar mübarizə apardılar. Həbs olanlar oldu. Milli Məclisin qabağından prezident aparatına, oradan nə biləm Sosial Müdafiə Nazirliyinin qabağına getdilər. Günlərlə onlar aksiyalar keçirtdi. Prezident aparatının qarşısında yaşlı bir şəhid anasının əlləri vəziyyətə salınmışdı və bu aksiyada iştirak edən bir şəhid övladı sutkalıq həbs almışdı və hakimiyyət mətbuatı hansı formada bu şəhid ailələrinin aksiyasına qarşı böhtan atırdılar? Onların güya kompensasiyaları aldığın bildirirdilər. Əgər kimsə, nə vaxtsa, hansısa bir hakimiyyət idarəsi bu şəhid ailələrinin adından istifadə edib onların əvəzinə bu kompensasiyaları mənimsəyiblərsə, yaxud ola bilər ki, heç bu da istisnalıq etmir ki, onların onun bir hissəsini onlara veriblərsə, buna görə şəhid ailələrinə bu cür münasibət olarmı? Və mən elə sizin proqramda da demişəm, digər proqramlarda da demişəm, bir daha təkrar etmək istəyirəm. Bu ölkədə ən yaxşı nə varsa, o şəhid ailələrinin olmalıdır. Bu ölkədə hansı imtiyazlar verilirsə, o ilk növbədə şəhid ailələrinə verilməlidir. Çünki bu ailənin başçısı, oğlu, övladı vətən uğrunda mübarizədə canın fəda edibdir. Bundan əziz, bundan möhtərəm, bundan ali daha nə ola bilər? Hətta milli mücadilə devrindən Türkiyədə şəhid adına, şəhid ruhuna necə böyük hörmət var?
Peyğəmbər peyğəmbərlə müqayisə edirlər. Şəhid qanın ulamalarla müqayisə edirlər. Yəni bundan peyğəmbərin özünün onların ruhunun başının üstündə olduğun qeyd edirlər. Şəhidlərə belə münasibət yol verilməzdi və mənim deməyim ondan ibarətdir ki, o 3 ay ərzində prezident aparatının nəinki orta səviyyəli bir məmuru, heç kuryeri də düşüb onlarla danışmadı. Onların dərdini dinləmədi. Onların yadında var. Mən belə bir ifadə işlətdim ki, dövlətin belə hərəkət eləməyə haqqı yoxdur. Bu insanlar öz haqqın tələbidir. Əgər onların tələbləri doğru deyilsə belə, kimsə onları dinləməlidir. Və onların dinləyib dövlət tədbir görməlidir. Bunlar heç birisi olmadı. Amma 19 yanvar mitingi bilirsiniz, hələ mən deməzdim ki, köklü bir hakimiyyət köklü bir dəyişiklik, öz hərəkətlərində köklü bir dəyişiklik eləyir. Bu bilirsən hansı mərhələdir? Hakimiyyət əvvəlki etdiyi azğınlığı, məhz azğınlığı bir qədər yumşaltmağa çalışır. O azğınlıqdan bir qədər geri çəkilmək addımları hiss edir və o kuryeri də düşüb o şəhid ailələri ilə danışmayan bir rejimin başçısı öz əli ilə gətirib o bank kartını indi şəhid ailəsinə verir. Bu 3 ay ərzində, yəni 18-ci ilin payızından bu insanlar, ən əzizlərin itirmiş bu insanlar, görürsünüz ki, bu şəhərin küçələrində yaşlı insanlar, qoca analar hansı ağır müsibətlərlə üzləşmişdilər, hansı zəlalətə düçar edilmişdilər və indi onları işıqlı, gürültülü, bərri bəzəkli saraylara dəvət edirlər, öz əlləri ilə gətirib onların haqqını verirlər. Bax, bu əlbəttə 19 yanvarın ən mühüm, ən tarixi, mənəvi cəhətdən ən yüksək göstəricilərindən biridir. Və nəinki şəhid ailələrinin haqqını özlərinə qaytardılar, şəhidlər arasında ayrı seçkiliyə də son qoydular. Yəni, əgər bir polis vətən uğrunda həlak olubsa, onun sivil vətəndaşdan, ya əskərdən fərqi nədir? O haqq ona da şamil edilməli idi. Bu 25 il ərzində bu haqqı niyə ona şamil eləmirdiniz? Gözləyirdiniz ki, 19 yanvar mitingi olsun və onun qorxusundan xalqın əzminin və iradəsinin qorxusundan bunu edəsiniz. Axı bu bir mənəvi keyfiyyətdir. Və bəncə hələ siz bilmirsiniz, daha bir güzəşt edildi. Şəhid ailələrinin mənzil, məişət vəziyyətin yaxşılaşdırmaqdan ötürü səhv eləmirəmsə 35 milyon manat həcmində vəsait ayrıldı ki, şəhid ailələrinin mənzil, məişət şəraitinin yaxşılaşması üçün. Elə Azadlıq qəzetində, digər Meydan TV-də, nə bilim, digər mətbuat orqanlarında o Mehman Hüseynovun çəkdiyi villalarla qamış evlərdə yaşayan şəhidlərin, o şəhid ailələrinin yaşayışı arasında görürdünüzmü nə qədər böyük fərq var? Və bu illər ərzində bu qədər neft pulları gəlib getdi, bu qədər vəsaitlər mənimsənildi, bu qədər offshore hesablar dolduruldu, fəqət şəhid ailələri yada düşmədi. İndi xalqın əzmin iradəsini görürlər, və şəhid ailələrinə qayğı göstərməyə başlayırlar. Mən hesab edirəm ki, miting ilk növbədə milli varlığımızın ifadəsidir. Miting ilk növbədə vətəndaşın konstitusion hüququdur və bu miting yalnız hakimiyyətdən tələb kimi
keçirilməyə də bilər. Hakimiyyət yaxşı bir iş görərsə, ona müdafiə mitinqlərində millət öz iradəsini ortaya qoyub keçirə bilər. Amma bizim ölkəmizdə bu rejim elə bir acınacaqlı durum, vəziyyət yaradılıb ki, hələ görəcəyimiz işlər çoxdur. Və ona görə də bizim növbəti mitinqlərimizin şüarları, əvvəlki şüarları öz yerində qalır. Yəni, xalqdan uğurlanmış vəsaitin xalqa qaydarılması, siyasi məhbusların azad edilməsi və qarşıdakı mitingimizin yeni bir şüarı da ondan ibarət olacaq ki, millətimizin iqtisadi ehtiyaclarından istifadə edərək bu hakimiyyət onu bankasızlığına salıb, mitingin prioritet tələblərindən biri də olacaq ki, bu millətə sırınmış kreditlər ləğv edilməlidir. Cəmilim, çünki millət o kreditləri çoxdan ödəyibdir. 25-30% ilə kredit vermək soyğunçuluq deməkdir. Bu soyğunçuluğa biz bir xalq olaraq, biz bir millət olaraq yox deməliyik. Növbəti mitinqlərin birinin başlıca tələblərindən biri də bu soyğunçu kreditlərin ləğv edilməsi olmalıdır. Necə ki Ermənistanda ləğv olundu, necə ki Gürcüstanda ləğv olundu, Azərbaycanda da bu kreditlər ləğv olunmalıdır. Cəmil müəllim, çox yaxşı bir məqama toxundunuz. Mən bunu elə fürsət düşüb sizə deyim. Biz mitinqlərdən sonra müzakirələr etdik izləyicilərlə, tamaşaçılarla ki, növbəti mitinqlərdə hansı şüarları istəyirsiniz, hansı tələbləri istəyirsiniz? Onlar məhz bu kreditləri dilə gətirdilər. Hətta bəzi Milli Şuranın fəaliyyətindən, o yalana son, talana son, devalvasiya ehtiraz olaraq keçirilən mitinglərdən xəbərsiz olan nə qədər izləyici mənə yazmışdı ki, niyə görə Milli Şura ancaq hakimiyyət davası aparır, amma xalqın bu cür ağır 2 milyon insanı zəlil edən bu problemi dilə gətirmir və məndən də xahiş etmişdilər ki, sizlərin Milli Şura rəhbərliyinin nəzərinə çatdırım ki, belə bir problem var və bunu səsləndirmək yaxşı olardı. Nə yaxşı indi siz özünüz də dediniz. O sualı verənlər, o təklif verənlər Cəmil müəllimin özündən heç mən sualı verməmiş eşitdiniz. Cəmil müəllim, yer gəlmişkən... Mən burada bir balaca müdaxilə edib düzəliş vermək istəyirəm. O vətəndaşlarımız ki, hesab eləyir ki, biz hakimiyyət davası aparırıq, onlar yanılırlar. Biz millətin davasını aparırıq. Bugün biz seçki mitingi keçirtmirik. Bugün biz siyasi məhbusu müdafiə edən miting keçirdirik. Bugün biz Mehman Hüseynova qarşı baş verən haqsızlığa, ədalətsizliyə etiraz edirik. Bugünləri biz millətin cibindən, dolanışığından, yaşayışından oğurlanıb əyri yollarla bu ölkədən qaçırılmış milyardların bu millətə qaytarılma davasını aparırıq. Və buna əlavə olaraq biz soyğunçu kreditlərin, Əliyev ailəsinin bu milləti kredit boyunduruğuna salmasına qarşı mitinglər aparırıq. Cəmil müəllim, belə bir informasiya daxil olmuşdu mənə, mən bilmirəm nə dərəcədə möhtəbərdir bu xəbər. Bildirirlər ki, bu xalqın oyanmasından, ehtiraza qalxmasından təşvişə düşən hakimiyyətin də artıq stolun üzərində belə bir geriyə addım planı var. Yəni, kreditlərlə, yəni onlar görsələr ki, mitinglər davam edir və yaxud da ictimai müzakirələrdə bu müxalifətin mövqeyi günü-gündən güclənir. Bu kreditlərlə bağlı geriyə addım ata bilərlər. Belə bir informasiya var idi, yəni hazırlayıblar. Siz bunu təxmin edirsiniz mi? Ümumiyyətlə, bu xalqın ehtiraza qalxması, bu total müzakirələr, hakimiyyətə qarşı bu ehtirazlar hansısa vintləri yumuşatmağa vadar edə bilərmi? Bilirəm. Bir söz, mən nəinki onu təxmin edirəm. Mən daha böyük güzəşlər təxmin edirəm. Əslində, bu güzəş də deyir, millətin haqqının özünə qaytarılmasıdır. 30 il, 40 il öz əməyin, intellektin, sağlamlığın cəmiyyətə vermiş, bu dövlətə vermiş insanlar
niyə bu qədər cüzi pensiya almalıdır? Çatmır. Bir aylık kommunal xərcləri ödəməyə çatmır. Ən elementar dolanışıq xərclərinə çatmır. Nə üçün bu günləri Azərbaycan vətəndaşı Ermənistandan orta nominal əmək haqqından aşağı əmək haqqı almalıdır? Azərbaycanda nə üçün minimum əmək haqqının həddi bizimlə eyni regionda olan Ermənistan və Gürcüstandan aşağı olmalıdır? Bunun bir cavabı olmalıdır. Bunun ən mötəbər cavabı Əliyev rejiminin korrupsiyaya qurşanmasıdır. Ölkəni var yoxdan çıxardıblar, talayıblar. Bütün istiqamətlər üzrə, yəni bir rejim ki, ölkənin müdafiə xərclərini oğurlasın, müdafiə nazirliyinin büdcəsini oğurlasın, keçmiş korrupsiya nazirliyi olan Müdafiə Sənayesi Nazirliyinin büdcəsini oğurlasın, Fövqəladə Hallar Nazirliyinin büdcəsini oğurlasın, kəşfiyyat üçün ayrılmış büdcəni oğurlasın. Bundan nə gözləmək olar? Bunların millətə hansı rəhmi gələcək? Ona görə də millət öz haqqın və hüququn sədəqə kimi deyil, mübarizə ilə almalıdır. Millətin azacıq iradə nümayişi gördünüzmü vəziyyəti necə kəskin şəkildə dəyişdirdi? İndi bizim vaxtı ilə mən universitetdə işləyəndə bir müəllim var idi, bir professor dostumuz var idi. O bir misalı biraz müasirləşdirmişdi. O deyirdilər Azərbaycanda bir misal var, deyirdilər adın nədir Daşdəmir? O, bunun ikinci hissəsini belə etmişdi. Adın nədir Daşdəmir? Yumuşalarsan kaq xəmir. Hə. İndi bu millətin əzmi və iradəsi ortada olanda artıq ona hörmətlə yanaşacaqlar. Onun rəyi ilə hesablaşacaqlar. Və bugün, bax, bir misal deyim. Təsəvvür edin ki, bugünləri regionlarla bağlı müşavirə keçirilir. Və əslində bu miting müşavirəsidir. Bunlara müvafiq tapşırıqlar verilir. Nə eləmək, necə eləmək, xalqla biraz xoş rəftar eləmək və s. Regionlara üst-üstə Azərbaycan İlham Əliyevin devrində 70 milyarda yaxın vəsait xərcləyibdir. Hanı bunun nəticəsi? Hansı region bugün bu 70 milyard vəsait xərclənəndən sonra mərkəzi büdcədən maliyyədir? Və bugünləri Azərbaycan büdcəsinə daxil olmalarının neçə faiz bu regionların payına düşür? Axı buna 70 milyard vəsait investisiya qoyulub. Hanı bu investisiyanın nəticələri? Bugünləri Azərbaycan büdcəsinə daxil olmaların aşağı yuxarı 93%-i Bakının payına düşür, qalan 7%-i Bakıdan kənar bütün Azərbaycanın payına düşür. Bura Sumqayıt da daxildir, bura Gəncə də daxildir, Respublikanın hətta iqtisadi cəhətdən əlverişli regionları da daxildir və bugünkü təmtəraqlı şəkildə elan edirlər ki, böyük uğur qazanmışıq regionların inkişafında. Bax, bu, təkcə bu misal regionların hansı vəziyyətdə olmasının bir göstəricisidir. Büdcə daxil olmalarının 93%-nin Bakıdan olması o deməkdir ki, Bakıdan kənar ümumiyyətlə həyat yoxdur. Və işsizlik regionlarda baş alıb gedir və inanın ki, yaxın gələcəkdə çox yox, bax bu üzümüzə gələn yazda regionlarda elə sosial etirazlar başlayacaq ki, 19 yanvar mitingi onun yanında toya getməli olacaq. Regionları bunlar əldən salıblar, ayrılan bütün regionların iştirakı üçün, inkişafı üçün ayrılan bütün vəsaitləri basıb yeyiblər, mənimsəyiblər, ofşorlara köçürdüblər.
oğurlayıblar və nəticə etibarilə pul ayrılıb, amma inkişaf yoxdur. Əgər inkişaf varsa qoysunlar, regionların hamısında görülən bir iş var. Heydər Əliyev muzeylərinin açılması, Heydər Əliyev heykəllərinin qoyulması və İlham Əliyevin də regionlara gedəndə birinci işi cəmaatın dərdin dinləmək yox, o heykəllərin qabağına gül qoymaqdan ibarətdir. Yəni, 5-6 adamın iştirakı ilə Gəncəyə getmişdi o köhnə icra başçısının vaxtında. Nə qədər ironik də olsa, nəinki alıcısı, hətta satıcısı olmayan bazara getmişdi. Bütün deməli məhsullar piştaxtaların üstündə, amma bunun arxasında satıcı yoxdur. Bu adam öz vətəndaşı ilə görüşməkdən qorxur. Qorxur ki, birdən vətəndaş çaşıb bundan soruşar ki, biz niyə bu gündəyik? Biz niyə bu sərgərdan vəziyyətə düşmüşük? Ona görə də bu apanin sözü eşitmək istəmir. Eşitmək istəyirsə, zəhmət çəksin, o televiziya proqramlarını təşkil eləsin, biz ona deyək, göstərək, sübut eləyək ki, sənin yarıtmaz, uğursuz, bacarıqsız siyasətin bu ölkəni hansı fəlakət həddinə gətirib çıxardıbdır. Və bu günləri Azərbaycanın regionlarında artıq çörək məsələsi, un məsələsi gündəliyə gəlibdir. Və vaxtı ilə nəinki özün qonşu respublikaları da çörəklə, taxılla təchiz eləyən bir ölkə bugünləri taxıl ixalatçına çevrilibdir. O, ərzaq təhlükəsizliyi haqqında vaxtı ilə qanun qəbul edilmişdi. Belə yekə-yekə də deyirdilər ki, biz nə bilim, 2015-ci ildə özümüzü taxılının təmin edəcəyik. Nə oldu? Əksinə, 15-ci ildə 5 il ondan qabaqçından daha çox taxıl satın aldı. Yekə-yekə təqdimat keçirdirdilər. Yol xəritələri əllərində yekə bir çomaq, Xudayar bəyin çomağına, zoğal çomağına bənzər bir çomaqla təqdimat keçirdirdilər ki, 12 dənə, ya nə bilim 11 dənə yol xəritəmiz var. Hanı indi o yol xəritələri? O yol xəritələrinin üstündə indi özü qalınlığa tozla yanır. Hansını həyata keçirdilər? Ona görə də ölkəmiz varlı ölkədir, iqtisadi imkanları genişdir və millətimiz bundan dəfələrlə yaxşı yaşamaq haqqına malikdir. Sadəcə olaraq bu bacarıqsız, oğru, kriminal, korrupsiyoner hakimiyyət ölkəni gətirib bu vəziyyətə salıb. Dünən o Transparency International elan elədi korrupsiyanın səviyyəsini. Və məlum oldu ki, biz ötən ilki ilə müqayisədə, nə bilim, daha 30 indeks, ötən il deyəsən 122-ci yerdə idik. Bugün elan olunan sənədə əsasən 152-ci yerdə idik. Finişə yaxınlaşırıq, birinci yerə yaxınlaşırıq. 180 ölkənin içərisində. Korrupsiya və rüşvətin səviyyəsinə görə Azərbaycan 152-ci, ya bilmirəm, bəlkə mən yanlış yadımda qalıb, 142-ci yerdədir. Amma nəzərə almaq lazımdır ki, Gürcüstan 45-ci yerdədir. Bəli, mən indi Cəmil müəllim sizlə danışa-danışa baxdım, deməli, 180 ölkənin içərisində 52-ci yerdə qərarlaşıb və ötən illərlə müqayisədə 25 pillə biz bilmirəm, buna irəlləmə deyim, yoxsa gerləmə deyim. Gerləmə. Gerləmə. Yəni, korrupsiyanın səviyyəsi daha da yüksək. 25 vahid artıb. Yəni, siz o 100 hissəsini tamaşaçılar yaxşı eşitmədilər, 152-ci yerdədir. Bəli, 152-ci yerdədir. 52 yox, 152-ci yerdədir. 180 ölkənin siyasında. Qərsində 152. Korrupsiyanın səviyyəsinə görə 152-ci yerdədir, əzizlərdir. Gürcüstan isə 45-ci yerdədir. Bəli, Gürcüstan
Gürcüstan 41-ci yerdədir hətta. 41-ci yerdədir, bəli. Ermənistan da bizdən öndədir bu baxımdan. Yəni yaxşı, yaxşı mənada bizdən. Təxminən eləmirəmsə 105-ci yerdədir. Bəli, çox doğru deyirsən. Bəli. Əziz izləyicilər, çox xahiş edirəm, bu yayımı paylaşasınız, yayım Azadlıq qəzetinin Facebook səhifəsində. Eyni zamanda mən status və şərh yerlərinə qoymuşam, yeni YouTube kanalımız var, oradan izləyin, dostlarınızla paylaşın və müzakirələrdə şərhlərinizlə qoşulun. Mən suallarınızı görürəm, onları ümumiləşdirib Cəmil müəllimə verəcəm. Birazdan imkan olsa WhatsApp nömrəmizdə haqqında olacaq, sizin zəng və ya mətin şəklində suallarınızı yazıb göndərə bilərsiniz, efirdə göndərdiyiniz nömrəyə. Cəmil müəllim, icazənizlə mən yenə meeting mövzusuna qayıdım. Zahid Orucun bir müsahibəsi var idi, o müsahibə bir çoxlarının rəyinə görə, eləcə də mənim fikrimə görə, Zahid Orucun öz beyninin məhsulu deyildi. Onu biz həmişə görmüşük ki, hökumətin müəyyən qrupunun sözünü deyir. Hətta bu adama parlamentdə spiker danışmağa imkan vermirsə, Zahid Oruc heç vaxt bu cür skandal mövzuda indi deyəcəyim kimi sözlər səsləndirə bilməzdi. Ona görə mən onun müsahibəsinə toxunuram, yoxsa onun nə yazması, nə deməsi izləyicilər üçün maraqsızdır. Zahid Oruc müsahibəsində cəmməli mitingə qoyulan qadağadan danışır və belə əsaslandırıb ki, sizlər 50 minlik miting keçirib ayın 26-sında adamları mərkəzə çəkəcəkdir, şəhərin mərkəzinə və orada strateji obyektləri zəbd edib dövlətə meydan oxuyacaqdır, belə deyək, inqilabı çevriliş edəcəkdir. Birinci öyrənmək istəyirdim ki, Milli Şuranın, sizlərin belə bir planı vardırmı? İkincisi, Zahid Orucun bu açıqlamasını belə qiymətləndirə bilərikmi ki, yəni acizlik kimi qiymətləndirə bilərikmi? Axı, onlar dünənə qədər deyirdilər ki, belə mitingdən sonra deyirdilər ki, müxalifətin meydanda adamı yoxdur, 100-200 nəfər insanda olar və Əli Kərimlinin, Cəmil Həsəninin qorxu məğrəbələridir. İndi belə... Əvvəla Zahid Orucu müsahibəsindən görsənir ki, o da yavaş-yavaş nə istəyirmiş. Əli Zahid Oruc hesab edir ki, bizi sizin yayımda nəsə problem yarandı, ümid edək ki, bu hökumətin müdaxiləsi deyil. Sizin səs və görüntüs olduqca keyfiyyətsiz hala düşdü. Görək, səbr edin, biz bəlkə Cəmil müəllimi yenidən qoşa getirə, düzəlsin. Alo? Sizin səsiniz də qoşa. Cəmil müəllim, mümkündürsə biz yenidən sizi yığaq. Yenidən yoxlayaq. Əziz izləyicilər, sizdən qarşımda ki, bu yayımı paylaşın, bizim yayım Azadlıq qəzetinin Facebook səhifəsində, eləcə də yeni bir YouTube kanalı yaratmışıq, orada onu mən status və şərh yerinə yazmışam, oradan abunə olaraq yayımı paylaşaraq bizə dəstək verə bilərsiniz. İndi Cəmil müəllimi yenidən qoşmağa çalışırıq. Alo? Əli? Hə, buyurun Cəmil müəllim, indi normaldır, buyurun. Hə, Zahid Orucla bağlı sual verdiniz. Birinci, gör, o boyda yap, nə günə qalıb ki, onun strategiyasını Zahid Oruc müəyyən edir. O boyda prezident aparatı nə günə qalıb ki, öz sözün Zahid Oruc müəyyən edir. Yəni, Zahid Oruc çox açıqcasına bəyan etdi ki, növbəti mitingdə 50 min adam iştirak edəcək. Mənə elə gəlir ki, mən Zahid Orucun yazısında çox tezislərlə razı olmasam da, bu təsbiti doğrudur və doğrudan da
26 yanvar mitingində xalqımız yaxşı hazırlaşmışdı və insafən biz də yaxşı təşkilatçılıq etmişdik. Miting barədə məlumatları çatdırmışdıq, onun tələblərini çatdırmışdıq. Xalqda böyük əhval-ruhiyyə var idi və xalqda öz gücünə inam formalaşmışdı və doğrudan da 26-sında möhtəşəm bir miting olacaqdı. İcazə vermədilər, deməli mitingin əzəmətindən qorxdular. İcazə verməməklə Azərbaycan konstitusiyasının mühüm bir maddəsini pozdular. Sərbəst toplaşmaq azadlığı. Milli Şuranın indiyə qədər etdiyi müraciətlərin bir qayda olaraq bəzi texniki dəyişikliklərlə mitingin keçirilməsinə həmişə icazə veriblər. Deyək ki, hansı halda dəyişiklik olub? Biz bazar gününə yazmışıq, onu keçirdik. Məsələn, biz Nərmanov parkında keçirməyə yazmışıq, keçirdiblər məhsul stadionuna. Yəni, sərbəst toplaşmaq azadlığı Azərbaycanda uzun müddətli problemdir. Yəni, bizim o qeyd etdiyimiz 19 mitingi, 20 mitingi keçirməyimiz heç də ona dəlalət etmir ki, bu ölkədə sərbəst toplaşmaq azadlığı var. O sərbəst toplaşmaq azadlığını İlham Əliyev rejimi sıxışdırmışdı bir məhsul stadionunun hüdudlarına. İndi diqqət yetirin. Ona da imkan vermir və məhsul stadionunda kütləvi aksiya keçirtməkdən qorxur. Sadəcə olaraq qorxur. Miting xofu bunların canına elə bir vəlvələ salıblar ki, heç bir halda, deməli, çox vurnuxdular, bəlkə dedilər, yubatdılar, bəlkə dedilər, biz vaxt az qaldığı üçün özümüz imtina edək. Yəni, bir növ bizim səbrimizi imtihana çəkmək istədilər. Heç birisi rol oynamadı və nəticədə açıq qanun və konstitusiyon pozuntusuna getməli oldular. Və təsəvvür edin ki, miting günü Bakı şəhər icra hakimiyyəti bəyan edir ki, mitingi insidensiz keçirilib, heç bir qanun pozuntusu qeydə alınmayıb. İki gün sonra elə həmin idarə ayın 19-unda verdiyi bəyanatı təksib etməyə başladı. Və bu nəyə dəlalət edir? Şəhər hakimiyyəti baş polis idarəsinin razılığı ilə mitingə ya icazə verir, ya icazə vermir. Bu ölkədə polis rejiminin bərqərar edildiyinin aydın bir ifadəsidir. Bu mitingə icazə verməmək, öz xalqından qorxmaq, onun əzmindən və iradəsindən qorxmaq, apardığın siyasətin yaratmaz olduğunu etiraf etməkdir. Yəni, nəticə nədir? Xalq çox gələcək, bizim siyasətimiz tənqid olunacaq, çünki bunlar indiyə qədər hakimiyyətlə xalqın birliyindən elan etmişdilər. 19 yanvar onun da üstündən yeri gəlmişkən xətt çəkdi. 1 ildir, apreldə 85% cəmiyyətin özlərinə səs yazırlar, amma 50 minin laf hesab edək ki, meydana çıxacaq. 85% səs alan insan 50 minin etirazından qanun çərçivəsində keçirilən, tələbləri kifayət qədər konstitusiyon olan insanlardan niyə qorxur, niyə çəkinib təşvişə düşməlidir? Bəli, əvvələ mən bir halda ki, mən heç xatırlamırdım onu, bir halda siz Zahid Orucun risaləsinə diqqəti çəkdiniz, onda orada bəzi məqamlar var, onun barəsində də toxunaq. Zahid Orucun. Cəmənim, izləyicilərimizdən bir xayiş edin, zəhmət olmasa paylaşsınlar. Mən sizin suallarınızı qeyd edirəm, əziz izləyicilər, maksimum ümumiləşdirib. Cəmi müəllimə onları ünvanlayacağım, şərtlərinizi də görürəm burada və xahiş edirəm ki, etik çərçivələri gözləyək istər kimliyindən asılı olmayaraq, Zahid olunur, kim olur olsun, çalışaq ki, fikirlərimizi normal qaydada ifadə edək. Buyurun Cəmi müəllim. Deməli, Zahid Oruc o müsahibənin əvvəlində
keçmiş Milli Təhlükəsizlik Nazirliyinin dağıdılması, özdə adın qoyur Monster. Bunun dağıdılmasın İlham Əliyevin böyük qəhrəmanlığı kimi təqdim edir. O monstri kim yaratmışdı? O monstri elə İlham Əliyev özü yaratmamışdı. Qeyri peşəkar, bazar təfəkküründə olan, korrupsiyadan başqa ayrı bir amalı olmayan adamları o nazirliyə İlham Əliyev yığmamışdı. Eldar Mahmudov onun komandasını kim gətirmişdi? Dünyada bilirsən, mən bunu Natiq bəy 2007-ci ildə Azərbaycan parlamentində öz çıxışımda səsləndirmişəm. Dünyada belə bir təcrübə var. Təhlükəsizlik orqanlarında yaratmaz işləyənləri polisə göndərərlər. Elə bir təcrübə yoxdur ki, polisin iqtisadi cinayətkarlığa qarşı mübarizə idarəsin, yəni Azərbaycan polisində ən çox korrupsiyalaşmış idarə ediyor. O idarədən böyük təcrübə toplamış adamı Milli Təhlükəsizlik Nazirliyinə gətirəcəm. Və mən parlamentdə dedim ki, 2007-ci ildə dedim, bu Azərbaycanın milli təhlükəsizliyi üçün böyük problemlər yaradacaq. Bunu etmək olmaz. Ölkənin milli təhlükəsizliyin bu cür ağır zərbənin altında qoymaq olmaz. O səlahiyyətləri kim vermişdi o nazirliyə? Bəyəm ölkənin rəhbərliyi bilmirdi ki, ya Tağı Əhmədovdan 3 milyon rüşvət alıblar. Bəyəm ölkənin rəhbərliyi bilmirdi ki, Rabitə Naziri Milli Təhlükəsizlik Nazirliyinə aylıq verir, onun mabinlərinə aylıq verir, onun idarə rəhbərlərinə aydınlıq verir. Bəyəm ölkənin başçısı İlham Əliyev bilmirdi ki, Milli Təhlükəsizlik Nazirliyinin kəşfiyyat büdcəsi hansı ofşor şirkətlərə köçürülüb? Bundan xəbərsiz idi. Mümkün deyil. Onu yaradan İlham Əliyev idi. Ölkənin təhlükəsizliyinə o cür ağır zərbəni vuran və milli təhlükəsizliyi üçün belə böyük deyək, təhlükəni yaradan İlham Əliyevin özü idi. Nəticəsi də bəlli oldu. Tamamilə iflas etdi. Ölkənin milli təhlükəsizliyi iflas etdi. İkinci bir tərəfdən Zahid Oruc belə bir ifadə işlədir. Əli Kərimlinin əlinə silah keçsə, onu erməniyə qarşı deyil, öz daxili düşmənlərinə qarşı çevirər. Əli Kərimlinin əlinə bir dəfə silah keçib və onda da cəbhədə erməniyə qarşı döyüşübdü. Könüllü batalyonların tərkibində, tələbə batalyonunun tərkibində döyüşübdü Zahid Oruc. Sən nə inəmsən? Və üstəgəl adam utanmaz-utanmaz deyir ki, Əli Kərimlinin keçmişi bugünün və gələcəyin təhdididir. Elə bil ki, bunun yox, Əli Kərimlinin seçkisini Avropa Məhkəməsi ləğv edibdir. İzləyicilər üçün xatırladım qoy Cəmil müəllim, 2005-ci ilin seçkilərinin nəticələri Neymət Əliyev, Azərbaycan Xalq Səhvəsi Partiyası rəyasət heyətinin üzvü mübahisələndirilmişdi. Avropa Məhkəməsində o qalib gəldi. Bu qalibiyyətdə o deməkdir ki, Zahid Oruc Neymət Əliyevin yerinə saxta şəkildə parlamentdə oturub, həm səs verir, həm qanun yaradır öz aləmində, həm də maaş alır. Deməli, o həmin dediyiniz 2005-ci il seçkilərinin nəticəsinə görə hökumət Əli Kərimliyə 30 min euro kompensasiya ödəyib. Hökumət həmin seçkinin nəticəsinə görə Zahid Oruc üçün cərimə ödəyib. Və bugünləri deməli, vaxtı ilə parlamentdə Neymət Əliyevin yerində oturmuş birisi və bunu bu Avropa Məhkəməsinin qərarı ilə təsdiq olunduğu halda deyir ki, Əli Kərimlinin keçmişi gələcəyin təhdididir. Adamın deyəsən, öz keçmişi biraz yadından çıxıbdı. Azərbaycan hakimiyyətinin ona görə Neymət Əliyevə kompensasiya ödəməyi
yadından çıxıbdır. Və üçüncü tezis nədir? Və səhv tezis nədir? Adam Əli Kərimlini Əl-Bağdadi ilə müqayisə edir. Əgər bu ölkədə Əli Kərimli Əl-Bağdadi ilə müqayisə olunursa, onda gərək İlham Əliyev də Bəşər Əsədlə müqayisə olunsun. Çünki bir vaxtlar İlham Əliyev bu ölkədə hakimiyyətə gələndə Azərbaycanı qonşu Cənubi Qafqaz cümhuriyyətləri ilə müqayisə edirdilər. İndi Azərbaycanı Ərəb əmirlikləri ilə, Ərəb şeyxlikləri ilə, Ərəb krallıqları ilə, Orta Asiya ilə müqayisə edirlər. Üzr istəyirəm, daha dəhşətlisi var. Sərhədsiz reportyorlar təşkilatı keçən il söz azadlığı düşmənçiliyinə görə Azərbaycan hakimiyyətindən Talibanı eyni yerə qoydu. Əl-Qaidəni Talibanı eyni cərgiyə qoydu. Bu beynəlxalq təşkilatdır. Söz azadlığının səviyyəsini ölçən və söz azadlığına düşmən kəsilən rejimləri müəyyən. Bəli, Natiq bəy, mənzurumuz Zahid Oruca böyük əhəmiyyət verib, onun dövlətləri barədə söhbət qurmaq deyil. Amma ən nəhayət orada dördüncü dəhşətli bir tezis vardı. Deyir ki, parlamentdə kimlər ki mandat alıb ulu öndərə qarşı səlib yürüşünə öz sinəsin gəlmirsə, öz sinəsini irəli vermirsə, onlar parlamentdən təmizlənməlidir. Deməli, gələcək parlamentdə, elə bunu açıqca da belə ifadə edir, gələcək parlamentdə yer almamalıdır. Mənə elə gəlir ki, axı parlamenti təmizləmək, yaxud kimin parlamentə düşüb-düşməməsi xalqın müstəsna hüququdur. Zahid Oruc bunu nə formada təmizləmək fikrindədir? Yəni, bu ifadə ilə Zahid Oruc bir daha təsdiq edir ki, parlament xalq tərəfindən seçilmir. Parlamentin yaxud gələcək parlamenti müəyyən eləmək xalqın müstəsna hüququdur. Sən kimsən parlamenti təmizləməklə ulu öndərə qarşı səlib yürüşünə sinəsin gəlməyənlərə artıq bugündən vəd eləyirsən ki, gələcək parlamentdə sizə yer yoxdur. Bu, açıq-açıqına, xalqın seçki prosesindən kənarlaşdırılmasının və seçkilərin hakimiyyət tərəfindən mənimsənilməsinin, deputat mandatının xalq yox, bilavasitə hakimiyyət tərəfindən ayrı-ayrı adamlara əta edilməsinin deputat səviyyəsində etirafıdır. Çox doğru. Cəmil müəllim, bu mitinglər və mitinglərlə bağlı ictimai müzakirələr getdiyi vaxtda biz çox dəhşətli bir xəbərlər aldıq, amma təəssüf edək ki, o xəbərlər kölgədə qaldı. Mən işgəncə faktorlarını nəzərdə tuturam, bandat dildə cəbhəçilərə verilən işgəncələr. Eyni zamanda bugün çox aktual bir məsələdə istərdim ki, buna da münasibəti bildirin. Müsəlman Birliyi Hərəkatının sədri Talib Ağızadiyə bugün də təzyiq və təhdidlər var. Onun bir bəyanatı yayıldı ki, təkcə onun özünə yox, Abbas Hüseynə və digər təşkilatın rəhbərliyində olan adamlara cəza çəkmə müəssisəsində elə işgəncələr, elə psixoloji təzyiqlər göstərir ki, o adamlar artıq canlarına qıyma vərəfəsində olduğunu deyiblər və bildiriblər ki, bu kampaniya dayanmasa, onlar müddətsiz azlıq aksiyasına başlayacaq. İstərdim ki, bu məqamlara da münasibətinizi öyrənək. Mən baxmışam sizin kanalda da, səhv eləmirəmsə, Gültəkin xanımdan söhbətiniz olub bu barədə, ya Gültəkin xanımın Sevinç Osman deməli söhbəti olubdur. Sonra Qənimət bəy ilə də bizim söhbətimiz olub və elə Gültəkin xanımın da söhbəti olub. Bu məsələ həddindən artıq qorxulu bir həddə gəlib çatıbdır, Natiq bəy. Və əslində bizim siyasi məhbus məsələsinə belə prioritet bir məsələ kimi üstünlük verməyimiz, onların azadlığını tələb eləməyimiz, eyni zamanda onlara qarşı törədilən bu işgəncə faktları ilə bağlıdır və mən
demək istəyirəm ki, heç kəs üçün sirr olmasın. Biz bu məsələni beynəlxalq müzakirəyə çıxartmaq istiqamətində fəaliyyət göstəririk və yəqin ki, biz bu məsələni beynəlxalq müzakirəyə də çıxardacağıq. Söhbət nədən gedir? Söhbət Azərbaycanın istintaq orqanlarında işgəncə laboratoriyalarının yaradılmasından gedir. Bir vaxtlar, bilirsiniz ki, vaxtı ilə Səddam Hüseynin İraqda belə işgəncə laboratoriyaları vardı. Qəddafinin Liviyada belə işgəncə laboratoriyaları vardı. Son illərdə Bəşər Əsədin belə işgəncə laboratoriyaları vardı. Həmin laboratoriyanın birini biz Səudiyyə Ərəbistanında Washington Post-un müxbirinin deməli, həmin ölkənin İstanbuldakı konsulluğunda mişarla kəsilməsi mərasiminin şahidi olduq. Və məlum oldu ki, bunu heç kəs öz başına etməyibdir, rəsmi hakimiyyət, yaxud da ki, Prins Salmanın bilavasitə göstərişləri ilə bu əməliyyat həyata keçirilibdir. Və bugünləri mən Saleh Rüstəmliqilin məhkəmə prosesində iştirak etmişəm. Bundan qabaqcı günlərdə də iştirak eləmişəm. Burada deyilənlər insanı dəhşətə gətirir. Nədir bu işgəncə laboratoriyası? İşgəncə laboratoriyası odur ki, adama 3 dəqiqə elektrik cərəyanı verirlər. Adam özündən gedir. Aylanda deməli, özünə qarşı ifadəni vermir, etmədiyi bir əməl barədə etiraf edici ifadə vermir və göstəriş verilir. Mən bunun əvvəlində bir şey deməyi unutdum. Orada deyir ki, bizi döydülər, nə bilim, kötəklədilər, bir neçə nəfər idilər və döymək nəticə verməyəndə dedilər ki, aparın yuxarı otağa. O yuxarı otaq haradısa, ora işgəncələr. Ora işgəncə laboratoriyasıdır. Və o, məsələn, 3 dəqiqə, 5 dəqiqə cərəyanı artır. Bu cərəyan nə deməkdir? Cərəyan insanın həyatı ilə oynamaq deməkdir. Yəni, o cərəyan bir 30 saniyədə artıq olsa, insan burada həyatını itirə bilər. Deməli, bunlar adamların həyatı ilə oynayırlar. Və əminliklə deyim ki, İstintaq altında ölənlərin böyük bir hissəsi elə belə laboratoriyada ölürlər. Bəs adını da qoyurlar, məhkum pəncərədən özün attı, öldü. Özün attı, özün intihar elədi, nə bilim, neynədi. Daxili İşlər Nazirliyinin istintaq orqanları və bütövlükdə nazirlik, əminliklə deyim ki, bütövlükdə nazirlik konstitusion nəzarətdən çıxıb. Bunun bir adı var. Mən bunu dəfələrlə demişəm. Konstitusion nəzarətdən çıxıb, bu cür işgəncə laboratoriyaları yaradıblar, insan əzabı üzərində insanın özünə qarşı ifadə verməyə, etmədiyi əməlləri etiraf etməyə insanları məcbur edirlər. Və bir anlığa indi artıq biz bunu ingilis dilində də tərcümə edib yaymışıq, Azərbaycan dilində də yaymışıq, Saleh Rüstəmli ilə bağlı, Vidadi Rüstəmli ilə bağlı, Babək Həsənli kimi bədəninin bir hissəsin vətən torpaqlarının azadlığı uğrunda qoymuş bir qaziyə qarşı törədilənlər rəzalətdir. İkinci rəzalət bilirsiniz nədir, Natiq bəy? Bu işgəncə laboratoriyasında işləyənlərin oruç tutması. Yəni, bu dəhşətli bir faktdır. Və Cəmil bəy, qırmızılığa baxın ki, Aqil Məhərrəmli deyib ki, ya, siz oruz tutursunuz, niyə bu alçaqlıq eləyirsiniz, niyə bu işgəncəni edirsiniz? Deyiblər ki, bu həm də onun nişanəsidir ki, siz deməli nə qədər pis adamsınız ki, Allah bizim əlimizdən sizi cəzalandırır. Bəli, və o ki, qaldı dini məhbuslara, o işgəncə məsələsi onlara münasibətdə daha qəddarlıqla müşayiət olunur. Mən onların məhkəmələrində iştirak eləmişəm və təsəvvür edin ki, günlərlə mən onların ifadələrini dinləmişəm.
hansı müsibətlər gətirməyiblər onların başına və o Nardarandakı əməliyyat keçirilib və adamları mebel maşınına yığılıb gətiriblər, orada 6 nəfər həlak olub, o 6 nəfərin qanı İlham Əliyevin üzərində dayanır. Çünki onlar müqavimət göstərdiyinə görə yox, senarinin tərkib hissəsi kimi onlar güllələnir və o bədbəxt polislər də orada güya müqavimət olduğunu göstərməkdən ötürü qurban kimi verilibdir. Və bu Daxili İşlər Nazirliyinin çox yarıtmaz, yelbeyin, düşüncəsiz, öz xalqına qarşı törətdiyi bir cinayətdir. Və bu gec-tez açılacaq. Və Ramin Usubov özünü sığortalamaqdan ötürü, bilirsiniz əməliyyatdan sonra nə dedi? Cənab prezidentin göstərişi, hələ bu əməliyyatı keçirtmişəm. Bu özünü sığortalamaq cəhdi idi. Ona görə də, bax, orada, deməli, o mebel maşınında nələr baş verdi? Orada, səhv eləmirəmsə, məhbus, o saxlanılanın adı Fərahim idi. Bəli. Fərahim Bünyadov. Mebel qardaşı yoxsa qardaşı oldu? Bəli, o deməli, hadisə yerindən polis məntəqəsinə gətirilərkən yolda döyülərək öldürüldü. Avtomatın qundağı ilə döyülərək öldürüldü. Talib Bağırzadənin o maşında belin sındırmaq istədilər. Təsadüfən adam saqqaldı. Nə üçün birinci, ikinci gün Nardaranədə əməliyyatında ölənlərin sayını 6 nəfər yox, 7 nəfər göstərirdilər? Çünki Abbas Hüseyin onların hesablamalarına görə ölənlərin siyasində olmalıydı. Abbas Hüseynin başına elə oyun açmışdılar ki, onun saqqalması Allahın bir möcüzəsi idi. Cəmil müəllim, üzr istəyirəm. O zaman verilən işgəncələri nə qədər çətin olsa da başa düşmək olar. Çünki bu böyük bir plan idi. Həm Milli Şuraya qarşı, həm sizə, Əli Kərimliyə qarşı onlardan ağır ifadələr almaq istəyirdilər. Eləcə də bu haqq sözü deyən, siyasi mövqe qoyan, ictimai maraqları müdafiə edən dindarları cəzalandırmaq gözlərin qorxmaq istəyirdi. İndi bu insanlara 20 il, 20 ildən də artıq cəza veriblər. Niyə görə bunlar toxtamırlar da, sadədirdik desək. O 20 il cəza alan məhkuma işgəncə vermək, ona mənəvi əzab vermək, bu nəyə hesablanır, nə güdürlər, nə qazanmaq istəyirlər bundan? Bilirsən, burada çox incə məqamlar var. O məqamlar da nədən ibarətdir? Axı, bunlar hər şeyi idarə eləmək istəyirlər. Bu, İlham Əliyev rejimi tək hakimiyyəti yox, eyni zamanda tək iqtidarı yox, müxalifəti də idarə eləmək istəyir. Yadımda var, vaxtı ilə Milli Təhlükəsizlik Nazirliyi idarə olunan cəmiyyət projesi üzərində işləyirdi. Bu istiqamətdə planlar, proqramlar, o idarə olunan cəmiyyət projesinin böyük bir istiqaməti də dinə aid idi. Və bugün ölkədə belə mürəkkəb və təhlükəli dini mənzərəni, bax, o bacarıqsız, ağılsız etdikləri işin məsuliyyətin dərk eləməyən adamlar və onların rəhbərlik etdiyi qurumlar yaratdılar. Və bunlar öz aləmlərində güya belə bir ağıllı bir şeylər fikirləşirdilər. Hər şeyi nəzarət altına almağa fikirləşirdilər. Nəticədə ölkə üçün böyük problemlər yaratdılar. Və bu günləri bu müsəlman birliyi hərəkatı ki var, bunun heç bir xarici təməyyüllə əlaqəsi yoxdur. Bunlar dinin təməl prinsipi olan Allahla öz aralarında olan münasibəti bu respublikanın öz hüdudlarından görmək istəyirlər və başlarının üstündə Azərbaycan bayrağını qaldırırlar və belə dini, belə saf dini, belə saf əqidəni bu rejim özü üçün təhlükə hesab eləyir və onların bu cür işgəncələrə məruz qalması elə o Talih Bağırzadənin, Abbas Hüseynin öz tərəfdarlarına doğru yol göstərməsi, mübarizədə iştirak etməsi, xalqın
miting aksiyalarında fəal olmağı tövsiyə etməsi, çağırışlar etməsi bununla bağlıdır. Yəni bu günləri cəbhəçi məhbuslara hansı münasibət varsa, dini məhbuslara olan münasibət ondan da ağır formadadır. Söz deyən qələm əhlinə, blogerlərə hansı işgəncələr verilmir? Biz son vaxtlar Əfqan Muxtarlığı ilə bağlı həyəcanlı xəbərlər alırıq. Ona qarşı törədilən təxribatlar haqqında məlumatlar alırıq. Mən elə bilirəm ki, siyasi məhbus problemi o qalana qədər hakimiyyət bu təxribatları davam etdirəcək. Azərbaycan xalqı özündə güc tapmalıdır, öz əzmin iradəsini ortaya qoymalıdır, aksiyalarda kütləviliyi təmin etməlidir, xalqın tələbi ilə, iradəsi ilə siyasi məhbus məsələsi həll olunmalıdır. Yəni, bir daha təkrar edirəm, 19 yanvar mitinginin hədəfi yalnız mehman deyildi. Bütün siyasi məhbuslar, dini məhbuslar daxil olmaqla bütün siyasi məhbuslar idi və dini məhbuslara münasibətdə törədilən bu işgəncə faktlarına biz biganə qala bilmərik. Tələblərimiz dini məhbuslar da daxil olmaqla siyasi mülahizələrlə tutulan hər kəsin azad edilməsidir. Tamamilə saxta, qurama bir ittihamla Möhsüm Səmədov görün neçə ildir həbsxanada yatır. Artıq Səfər Əmrə Müsəyyət 8-ci ilə keçdi. Bəli. 9-cu ilə. Onu bu qədər, yəni birinci onun tutulması üçün heç bir əsas yox idi. İkinci bir tərəfdən ona bu qədər qəddarcasına münasibət bəsləmək, deməli Azərbaycanda hansı mənəviyyatsızlığın hökm sürdüyünün sürdüyünə bir dəlalət edir. Ağızlarına çullu dovşan sığmır Azərbaycan hakimiyyətinin dinə qayğısı, nə bilim, Şimali Qafqazda məscid açması və s. məsələlərdən danışırlar. Ölkənin özündə yüzlərlə dindarı işgəncə altında öldürürlər. Məscid açmaqla bunu kompensasiya etmək istəyirlər. Olmaz belə şeylər. Biz dindar deyilik. Dini tələblərimiz də yoxdur. Amma onlar bizim vətəndaşlarımızdır. Onların pozulmuş hüquqlarını müdafiə etmək, onlara qarşı törədilən işgəncələrə yox demək, onlara bəslənilən bu rəzalətə son qoymağı tələb etmək hər bir vətəndaşın, siyasi qurumun, ictimai siyasi hərəkatın ümumi vəzifəsidir. Təşəkkür edirəm. Əziz ləyzər, çox xahiş edirəm, yayımı paylaşın. Mənim cəmləmə bir neçə sualım da var. Sizin verdiyiniz suallar əsasında onları birləşdirirəm. Təbii ki, hamıya çatdıra bilmirəm bütün sualları, WhatsApp-a yazdığınız suallarla. Cəmil müəllim, mən yayıma girməmişdən əvvəl sizin Facebook-da bir status oxudum ki, Milli Şura ayın 31-də saat 1-də böyük öndərimiz Məhəmməd Əmin Rəsulzadəni onun anadan olduğu kənddə, abidəsinin önündə yad edəcəklər. Biz şahidik ki, ənənəvi olaraq belə ziyarətləri Milli Şura sizlər həyata keçirdirsiniz. Narahat deyilsinizmi ki, bu mitingə də, bu anın tədbirinə də insanların çox gəlməsindən əndişələnən hakimiyyət qadağa qoysun? Çünki biz 20 yanvar ziyarətində, Xocalı ziyarətində görürük ki, artıq Azərbaycan hakimiyyəti hətta bu yas mərasimlərinə müdaxilə edir və belə bir narahatçılıq varmı ki, bu bayram şölənində də onlar müdaxilə etsin? Biz hakimiyyətdən istənilən ağılsızlığı gözləyirik. Biz hələ də, məsələn, mən özüm üçün, özüm özümə sual verirəm ki, bu şəhidlər xiyabanı ziyarət etməklə bağlı hakimiyyətin bu oyunbazlığı nə ilə bağlı idi? Yəni, biraz düşüncəsi olan, ağlı olan, siyasi səriştəsi olan, şəhid ruhuna az çox içində hörməti olan bir hakimiyyət bunu edərdim. Yol, xiyaban bomboş.
Təsəvvür edin ki, o keçmiş Əzizbəyov heykəlinin qabağından, yəni 20 nömrəli məktəbin qabağından ta Şəhidlər xiyabanının girəcəyinə qədər yol bomboş. Və bu adamların belə mütəşəkkil qaydada yas mərasimi içərisində şəhid ruhun öz içində zikr edə-edə gedib bu anın mərasiminin keçirilməsinə mani olmaqla nə demək istəyirlər? Çox maraqlıdır. Və bu göstərişi kim verirsə, ziyarətçinin qabağına general çıxartmaqdan daha səfeh bir şey yoxdur. Və buna bunlar gedirlər. Biz ötən ildə bu hadisə oldu, bu ildə bu hadisə oldu və bu, bilirsiniz, ümummilli bir hüzün günüdür. Burada millət hüzünün paylaşır. Burada kimin hansı siyasi partiyə, quruma, təməyyülə aid olmasının elə bir fərqi yoxdur. Və şəhidləri ziyarət etmək, onların ruhunu yad etmək hər bir kəsin vicdan borcudur. Çünki bugünkü istiqlalımıza görə, yəni müstəqil olmağımıza görə biz onlara, onların ruhuna, onların tökülən qanlarına borcluyuq. Və eyni ziyarəti biz ildə iki dəfə Rəsulzadənin doğum günündə və mayın 28-də Cümhuriyyət günündə edirik. Yəni, bu bir siyasi aksiya deyil, bu bir siyasi tədbir deyil, bu anın günüdür. Ölkəmizin istiqlalının baş memarının anın günüdür. Misli istiqlal hərəkatının liderinin ruhuna saygı günüdür. Adına və böyük əməllərinə saygılı münasibətin bir ifadəsidir. Biz heç bir vaxt belə tədbirlərdən siyasi məqsədlər üçün istifadə etmirik və etmək də fikrimiz yoxdur. Biz çox sevinərik ki, Rəsulzadəyə belə bizim münasibətimiz kimi ümummilli münasibət olsun. Heç novxanaya getməyə ehtiyac olmasın. Şəhərin bir yerində, bir guşəsində Rəsulzadənin əzəmətli bir heykəli qoyulsun və onun doğum günündə də millətimiz bu böyük öndəri yad etsin. Bundan gözəl nə ola bilər? Yəni, bu ölkədə ancaq Heydər Əliyevin heykəlləri qoyulmamalıdır ki. Bu Azərbaycan vaxtı ilə coğrafi və lingvistik bir kəlmə ikən, ona siyasi məzmun verən bu adamlar olubdur. Dağınıq ərazilərdən bir vətən formalaşdıran, dağınıq bir toplumdan millət formalaşdıran bu adamlar olublar. Ona görə də bu adamlarımızın, millətimizin boynunda haqqı böyükdür. Onların əməllərin yad etmək, xatirələrin anmaq, hər bir millətimizin, hər bir nümayəndəsinin borcudur, vicdan borcudur, ənənə borcudur, milli borcudur. Bunun qayğısına qalmaq lazımdır. Bu qəbildən olan məsələlərə maneçilik törətmək ancaq antimilli mahiyyətdən irəli gələ bilər. Kriminal mahiyyətdən irəli gələ bilər. Yəni, özünə hörmət eləyən bir hakimiyyət milli dəyərlərə münasibətdə belə, necə deyim, münasibət iyrənc, rəzil münasibət sərgiləməz. Ona görə də biz yanvarın 31-də, saat 1-də bu ziyarəti edəcəyik. Bu bir miting deyil, anım tədbiridir. Biz bu ziyarəti edəcəyik. Kim arzu edirsə bizimlə birlikdə bu ziyarəti edə bilər. Təşəkkürlər. Cəməlim, mən izləyicilərin rəylərindən elə dünən sıradakı müzakirələrdən bir sual çıxartmışam. Deməli, sizlərin Milli Şuranın verdiyi, mitinqdən verdiyi qərarları bölüşən, dəstəkləyən və sizin siyasətin ardınca gedən insanların belə bir narahatçılığı var ki, Milli Şura
nələrsə düşünürmü ki, bu mitinqlərin məsafəsi uzandıqca xalqda yaranan bu ruh yüksəkliyi enə bilər. Hakimiyyət də bu müddətdə boş durmur, müxtəlif təxribatlar edir, bəzi adamları çıxardıb mitinqlərin əks təbliğatını apardırır. Yəni, siz o narahatçılığı bölüşürsünüzmü ki, bu məsafə uzanar və yaranan bu coşku sönə bilər? Bilirsən, mən sizə bir şey deyim. Bu 26 yanvar mitingi ilə bağlı maraqlı bir təcrübə oldu. Hakimiyyət tərəddüd edirdi. Yəni, hakimiyyətin əvvəldən belə bir fikri yox idi ki, mitingə icazə verməsin. Çünki mitingə icazə verməmək hakimiyyətə kifayət qədər baha başa gəlir. Yəni, ən azından ictimai rəydə hakimiyyətin xalqın mitingindən qorxması öz təsdiqini tapır. Həm ictimai, həm də beynəlxalq rəydə artıq kütləvi aksiyaların sərbəst toplaşmaq azadlığının tam qadağan edilməsi öz təsdiqini tapır. Axı bu tək konstitusiyanın müvafiq maddəsi deyil sərbəst toplaşmaq azadlığı. Eyni zamanda Avropa xartiyasının bir maddəsidir ki, hakimiyyət bunu üzərinə götürüb. Hakimiyyətin qoşulduğu beynəlxalq konvensiyanın tərkib hissəsidir. ATƏT qarşısında götürdüyü öhdəliyin bir hissəsidir. Avropa Şurası BMT qarşısında götürdüyü öhdəliklərin bir hissəsidir. Ona görə də mitingə icazə verməmək hakimiyyətə elə də ucuz başa gəlmir. Birinci bunu qeyd eləmək lazımdır. Bilirsiniz, müvafiq qanunvericiliyə görə, səhv eləmirəmsə, miting gününə 3 gün qalmış deməli, cavab verilməlidir. Görürsünüz, 26-sında bu cavab verilmədi. Yəni, 3 gün qalmış verilmədi. Heç 2 gün qalmış da verilmədi. Hakimiyyət tərəddüd edirdi. Hakimiyyət meydandan 21 min nəfərin mobil telefonunun nömrəsini götürüb. Bu hələ ayrı bir məsələdir ki, telefon kampaniyaları böyük bir qanun pozğuntuluğuna yol veriblər. Yeri gəlmişkən, vaxtı ilə gülənçi ittihamı ilə tutduqları gənc Fuad Əhmədliyə ona görə 4 il iş veriblər ki, bir müştərinin telefonunda konturun olub-olmamasın, nömrənin yox ha, güya konturun olub-olmamasın başqa birisinə deyibdir. Bunu vətəndaşın həyatına, həyat sirrinin güya aşkarlanması kimi adama 4 il iş verdilər bundan ötürü. Amma diqqət yetirin, 21 min adamın telefon nömrəsi götürülüb. Gecə gündüz polis idarələri, məşğulluq mərkəzləri, sosial təminat mərkəzləri, nə bilim, bu qəbildən mənzil istismar idarələri gecə gündüz bu adamlara zəng eləyirlər. Mitingə gedib getməmələrin soruşurlar, ev ünvanlarını dəqiqləşdirirlər, nə bilim, ailə vəziyyətini dəqiqləşdirirlər. Mitingə nə üçün gedib getməklərini soruşurlar. Amma bu adamların ağlına gəlmir ki, dövlət rəsmi şəkildə 19 yanvar mitinginə icazə verir. Və siz bütün bu şeyləri edəndinizsə, niyə bu icazəni verirdiniz? Vətəndaş konstitusiyanın müvafiq maddəsinə görə və hakimiyyət orqanlarının verdiyi rəsmi icazəyə görə mitingdə iştirak edir. Deməli, bunlar bizim səbrimizi sınağa çəkirdilər. Bunlar elə bilirdilər ki, bu icazə kağızın gecikdirməklə bizi hövsələdən çıxardacaqlar və biz bu saatların hansındasa bəyan edəcəyik ki, artıq vaxt keçdiyi üçün biz mitingdən imtina edirik. Çünki bu qısa müddət ərzində mitingi hazırlamaq olmaq. Burada bilirsiniz, səbirlərin tarıma çəkilməsinin bir dartışması gedirdi. Səssiz bir dartışması gedirdi. Bütün bu şeylər
soyuq müharibə politexnologiyalarının deməli atributlarından biridir. Və əminliklə deyim ki, hətta 26-sı səhər belə mitinqə icazə verilsəydi, Zahid Orucun dediyi o əllimi meydanda olacaqdı. Çünki biz mitingin texniki məsələlərin yerinə yetirildiyi, icazənin alınması, tribunanın qurulması, xalqın məlumatlandırılması, amma 26 yanvar mitinginin təşkilatçısı xalq idi. Və o meydanlar da xalqın əzminin və iradəsinin nümayişinə çevriləcəkdir. Və yenə də çevriləcək. Əminliklə sizə deyim ki, mitinglərə icazə veriləcək və mitinglər 19 yanvarla müqayisədə daha çox minli olacaq, daha kütləvi olacaq və biz necə ki şəhid ailələrinin haqqının onlara verilməsinə nail olduq, o mitinglərin birində bütün kreditlərin də güzəşt edilməsinə nail olacaq və millətimizi bu antimilli oğru hakimiyyətin kredit asıllığından, boyunduruğundan qutaracaq. Mən biraz yekə çıxmasın, biz deyəndə mən xalqı nəzərdə tuturam, xalqın iradəsini nəzərdə tuturam, əzmin nəzərdə tuturam. Yəni o el gücü, sel gücü. Xalq bir olsa zərbi kərən sındırar deyiblər. Bax, gördünüz 19 yanvarın təsirindən görün son bir həftə ərzində nə qədər şeylərə nail olmaq oldu. Bax, 2 milyon nəfər bu günləri kredit asılığında yaşayan insanlar var. Və ay insanlar, bu sizin aldadıblar sizi. Bu krediti yükləyiblər böyük faizlərlə sizin çiyinlərinizə. Dünyanın heç bir yerində 25-30% kredit asılığı yoxdur. O aldığınız kreditlər sizin öz haqqınızdır. Gəlin, meydanlarda mitinglərimiz olacaq. Onun vaxtı barədə biz sizə məlumat verəcəyik. Hakimiyyət istəsə də, istəməsə də o mitinglərə icazə verəcək. Və əminliklə deyim ki, növbəti mitingin nəticəsi kimi bir də görəcəksiniz ki, kreditlərin ləğv edilməsi haqqında prezident sərəncamı elan edildi. Güman ki, deyəcəyiniz xəbərim də yox idi. Paşların bir misalı var. Deyirlər ki, kafir öz xoşu ilə cəhənnəmə getmir. Onu sürüyə-sürüyə cəhənnəmə aparırlar. Çox sağ olun Cəmil müəllim. Bu optimist millətimizin ürəyindən gələn sözlər səsləndirdiyinizə görə çox sayda mesajlar gəldi. Mənim telefonuma da şərhlər də yazılıb. Sizə elə izləyicilər adından təşəkkür edirəm. Öz adından təşəkkür edirəm. Milli Şuraya sizin rəhbərliyinizlə uğur arzulayıram. Xalqımızda gözəl bir ovqat yaranıb, sizin əziyyətləriniz böyüdür. Arzu edirəm ki, o ovqat daimi olsun və siz də bu millətimizi bu zəlalətdən, istər kredit problemi olsun, istər siyasi məhbuslar problemi olsun, istər Qarabağ problemi olsun, bunlara son qoymağa nail olun. Çox sağ olun. Sağ olun. Gecəniz